Həyat, hər insan sənin qonağın olduğunu bilir. Bir gün gözün qaralar, çərx fələyin tərsinə dönər, sözünü, arzu istəklərini ürəyində qoyub, illərlə dişi dırnağı ilə yığıb topladığını əlindən alıb, yarı yolda əlaçsız, köməksiz qapı önünə qoyarsan bu qonağı. Bu sözləri aparcı Vüsal Əlizadə sosial şəbəkə hesabında paylaşıb. O, paylaşımla bu sözləri əlavə edib. Bütün bərk önlüyünü bildiyi halda, səni sevir, sarılır, sahiplənir. İki əli və bütün varlığı ilə səndən bərk-bərk yapışır insan. Amma nafilə, sən daha güclü, daha amansız, daha çox xəyanətkar, daha çox acgözsən həyat. Bizdə qonağı belə yola salmazlar həyat. Bax, insanla sənin ən böyük fərqin də elə budur. Bu lənətə gəlmiş virus çox dəyişdi düzənimizi. Yaşamımızı, çox sarsıtdı dünyamızı. 20 gündə 2 ağır itki, 2 gözəl ziyalı insan, savadlı və peşəkar həkim, ata-ana, nənə-baba itirdik, nevroloq Məmmədov qərib doktor və onun gözəl ziyalı xanımı Məmmədov Elmira xanım.